Futbol üzrə milli komandamızın qapçısı Kamran Ağayevin Kayseri Sporda debütü uğurlu oldu. Golkeeper Türkiye Kubuğu çerçevesinde Beşiktaş'la baş tutan oyunda qapısını toxunulmaz saxlamağı bacardı. Kadir Xas karşılaşması Kayseri Spor'un hücumları ile başladı. Kamran ilk olarak 30. dəqiqədə qapısının toxunulmazlığını təmin etdi. O, Ramon Motta'nın zərbəsini soyuqqanlıqla dəf etdi. Oyunda hesab maçın 39. dəqiqəsində açılıb. Özgül Yankaya Ömər Bayrama karşı köbulluğuna göre penalti nöqtəsini göstərib ve Anil Kayseri Sporu hesabda irəli çıxarıb 1-0. İlk yarının son dəqiqələri Beşiktaş'ın hücumları ile keçsə də Qaraqartallar Kamranın qoruduğu qapıya yol tapa bilməyiblər. Yekun nəticədə qarşılaşmanı minimal hesabla qazanan Kayseri Spor 4-1 final mərhələsinə vəsiqə qazanıb. Sarı-qırmızılar qələbə sevincini azarkeşləri ilə bölüşərkən Kayserili gənc fanat Kamrana yaxınlaşıb. Ağayev təhlükəsizlik xidmətinin gəncə baskısını görüncə onu qucaqlayaraq əlcəklərinə hədiyyə edib.